Hər vaxtınız xeyir, Məliyyəla Səməndər sabahı olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, arabir güclənən cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-7, gündüz 8-11, Bakıda gecə 5-7, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxda, gündüz 1-6 dərəcə isti olacaq. Hava şəraitindən asılı olmayaraq əhval-ruhiyyənizin hər zaman xoş keçməsi diləyi ilə. Sağ olun, salamat qalın.